iyunda 26-sında təyin olunduğuna icazə verilmədi. 19-da keçirilən mitinqlər hakimiyyətin bir qədər belə islahatlara getməyə vadar etdi mi sizcə? Yəni Mehman Hüseynov məsələsi, ondan sonra digər... Bilirsiniz, mənim şəxsi mövqeyimdir. Mən bunu həmişə hər yerdə demişim. Xaricdə də deyirəm, daxildə də deyirəm, Az TV-dən də çıxıb deyirəm. Yəni, Azərbaycan prezidenti heç vaxt, heç kimin təzyiqi ilə geri addım atmır. Onun hesablaşacağı tək iradə Azərbaycan xalqının iradəsidir. Siz xatırladım, Xədicə İsmailova həbsdə olanda dekabr ayı idi, 2015-in dekabr ayı. Onun azadlığa çıxması üçün artıq addımlar atılırdı. Yəni, əff edəcəklər, yaxud başqa bir ad qoyacaqlar, bilmirəm nəsə, o azadlığa çıxacaqdı dekabr ayında. Amerikadan bir bəyanat gəldi, bilmirəm, hansısa senatorlardan, kongresmenlərdən. Ki, İlham Əliyevdən tələb edirik ki, dərhal Xədicə İsmailı qeyd şərtsiz həbsdən azad eləsin. Proses dayandı. Cənab Prezident heç bir addım atmadı. Dedi ki, mən qarışmıram bu işə. Məhkəmədir, filandır, qoy qalsın. Və Xədicə İsmail növbəti ilin, 2016-cı ilin may ayına qədər həbsdə qalmalı oldu. Bax, görürsünüz, xaricdən o baskı gətirib ona çıxardı ki, Xədicə İsmail daha bir 5 ay həbsxanada keçirməli oldu. Ona görə deyirəm ki, bu mitingdir, bu nə bilim, hansısa ictimai rəydir, baskıdır filandır. Təbiidir ki, Azərbaycan prezidenti ictimai rəyi nəzərə alır. Bu bir mənalıdır. Heç kim deyə bilməz ki, o nəzərə alır. Vətəndaşlar, adi bax, şəhid ailələri ilə bağlı. Problem əslində hardan qaynaqlanırdı? Oradan qaynaqlanırdı ki, bu maliyyənin ayrılması üçün göstəriş verilmişdi. Təbiidir ki, onun ayrıntıları haqqında cənab prezident yetərincə ola bilsin məlumatlı deyildi. Yəni, o kateqoriyalara bölünməmişdi ki, kimlərsə 100 dollar alıb, haçansa kimlərsə nə... Hətta o gün dostlardan biri dedi ki, o vaxtı o ayrılan maliyyə 1 manat 72 qəpik eləyirmiş, nə isə devalvasiyadan, zatdan sonra. Yəni, elə bir əcaib bir rəqəm ortaya çıxmışdı. Təbii ki, o pulun dalınca da heç kim getməyib. Ki, 1 manatdan ötürü mən hansısa idarənin qapısını niyə döyməliyəm ki, yəni? Ona görə də bu məsələ ayrıntılar prezidentə məruzə edilməli idi. Məruzə edilməmişdi, bir qrup şəhid ailələri o pulu rahat ala bilirdilər. Bir qrup isə hər gün az qala gəlib prezident administrasiyasının sarayının yanında piket eləyirdi, etiraz eləyirdi və xoş olmayan görüntülər ortaya çıxırdı. Ona görə də cənab prezidentə məruzə edildi ki, vəziyyət belədir. O da baxdı, Azərbaycan dövlətinin pulu var, imkanı var. Dedi ki, niyə də bunlara da verməyək o pulu? Ona görə götürdü, bir sərəncamla o məsələni həll elədi. Tapşırıq verdi ki, bunlara da verilsin. Yəni, biz problemin həlli üçün üsullar axtarışında olduq. Yəni, əslində qalanda normal prezident, xalqını düşünən prezident belə də davranmalı idi. Bu, əlbəttə, ictimai rəyin məsələni aktuallaşdırmasının nəticəsidir. Amma bu, sırf müxalifət hadisəsi deyil. Bu, yəni 19 yanvarda edilən miting hadisəsi deyil. Bu, o məsələ ilə bağlı mən də fikirlərimi bildirirdim. Ki, niyə bunlar ayrılsın ki? Bunlara da verilməlidir. Siz hamı bilir ki, mən hakimiyyətin tərəfdarıyam. Yəni, mən müxalifətçi deyiləm ki. Mənim kimi minlərlə adam var. Mən şəxsən danışdığım xeyli sayda insanlar var ki, onlar hakimiyyətin tərəfdarıdır, yapın üzvləridir hətta. Onlar da deyirdi ki, doğrudan burada məsələni elə etmək lazımdır ki, hamı bu məsələdə bəhrələnə bilsin. Yəni, kənarda heç kim qalmasın. Cənab prezident bu ictimai rəylə hesablaşır. Bunu heç vaxt gizlətmir. O həmişə də deyir ki, mən Azərbaycan xalqının iradəsi ilə, rəyi ilə hesablaşıram və düz deyilir. Müxalifətçilik hadisəsi burada əslində yoxdur. Sadəcə olaraq o problemin qalması müxalifətin əlinə işləyirdi. Niyə? Çünki müxalifət adətən hansı kütlədən istifadə edir? Narazılardan. Hansı səbəbdən olur olsun, narazılar qaldıqca müxalifətin əli güclənəcək. Yanvar ayında başlayan mitinqlər, eyni zamanda bloger Mehman Hüseynov ətrafında dolanan söhbətlərdə belə də sosial şəbəkədə eyni zamanda müzakirə olunan əsas insanlardan biri də sizsiniz. Ümumiyyətlə, bu məsələnin kökündə nə dayanır ki, bu məsələlərlə paralel sizin fikirləriniz və mövqeyiniz bu qədər tənqid olunur? Məsələ ondadır ki, mən Mehman Hüseynovun ümumiyyətlə azad olunmasının tərəfdarıyam və bu fikrimi dəfələrlə demişəm. Sadəcə olaraq, mən o məni tənqid eləyənlərdən fərqli düşünürəm. Yəni, mən düşünürəm ki, Mehman Hüseynovun bağlı baş verənlər ki, içəridə onun polislə münaqişəsi, yaxud da ki, onun polis deyəndə oradakı əməkdaşa hücum etməsi və s. ilə bağlı deyilənlər, adamlar bayırdadırlar, içəridə nə baş verdiyini konkret bilmirlər, iddia edirlər ki, bu hadisə baş verməyib. Mən də o zaman deyirdim ki, birdən qarşınıza video qoysalar,
Yəni daxildə bu işi çəkmiş ola bilərlər. Və təbiidir ki, bu da çox adamın xoşuna gəlmirdi ki, sən kimi dəstəkləyirsən? Mən heç kimi dəstəkləmirəm. Mən sadəcə olaraq deyirəm ki, biraz təmkinli olaq, gözləyək, görək nə çıxır ortalığa. Və ondan sonra bəzi adamlarla mübahisə və deməli müzakirələrimiz zamanı mən onlara açıq şəkildə dedim. Dedim, bax gələcək, bir gün gələcək ki, mehman özü hansısa müraciətlər eləyəcək, hansısa video çıxacaq ortalığa, onda nə deyəcəksiniz? Dedilər ki, belə şeylər mümkün deyil və s. Amma siz gördünüz ki, iki dəfə mehman müraciət elədi və ikinci müraciəti cənab prezidentə oldu və prezident də çox operativ reaksiya verdi və məsələ həllini tapdı. Ondan savayı da mehmanın o əməkdaşla görüşməsi, onun qucaqlaşması, bir-birlərini bağışladıqlarını demələri və orada da müəyyən nüanslar var ki, onları mən şəxsən tuta bildim. Həqiqətən də orada bir münaqişə baş verib. Sadəcə mehmanın o adamı döydüyünü heç kim iddia eləmir. Şəxsən mən iddia eləmirəm. Niyə? Çünki mehman biraz şeydir, emosional gəncdir. Mən onu tanıyıram. Yəni, o əsəbləşə bilər, özünü idarə etməyə bilər, iradəsizlik eləyə bilər. Bunlar mümkün şeydir. Yəni, içəridə axtarış apararkən bütün bunların baş verməsi mümkündür. Və o mümkünatı nəzərə alaraq mən də adamlara deyirdim ki, biraz səbirli olun. Və üzr istəyirəm, səbirli olmadılar, o videolar ortaya çıxdı. Ondan savayı mənim şəxsən məlumatım vardı ki, hüquq müdafiəçilərimiz gedib onunla görüşərkən o vəziyyətdə video lenti alınıb, şəxsən mən buna əminəm, çünki mənə deyiblər, məlumat veriblər və o video lentə baxılacağı təqdirdə mehmanın heç də aclıq keçirmədiyi, mehmanın ümumiyyətlə nədənsə narazı olmadığı aşkar olunur. Ona görə də mehmana təklif olundu ki, əgər sən istəyirsənsə ki, bu məsələdə o ajiyataj sönsün, normal bir həll variantı ortaya çıxsın, buyur müraciət elə, ki, sənin məsələndə prezident ədalət nümayiş etdirsin. O da müraciət elədi və məsələdə mən düşünürəm ki, o problem artıq həllini tapdı. Mehman məsələsində bağlı demək olar ki, son bir həftə, 10 gündə heç qardaşını belə ona heç bir məlumat əldə edə bilmirdi. Hər halda özü belə deyirdi. Amma sizin, belə deyək, bir növ senari kimi hər şeyi belə düz deməyiniz təcrübəli. Məsələ ondadır ki, mehman, o karser... Məlumat əldə edirsiniz, yoxsa əvvəzdən hazırlanmış bir şey? Yox, yox, burada hər hazırlanmış bir şeydən söhbət gedə bilmir. Mehman karserə salınmışdı, düzdürmü? O münaqişə olduqdan sonra. Yəni, iddia, deyək, münaqişə ilə bağlı. Emin Hüseynovun həmin gün bir bəyanatı yayıldı. Yəni, o Ratinin adından, Emin, bu mənim elektron poştuma da daxil olur. Mən təbiidir ki, ondan imtina eləmirəm. Çünki xaricdə, daxildə Azərbaycan mediası, vətəndaş cəmiyyəti, siyasi prosesləri ilə bağlı nə baş verirsə müşahidə edirəm. Eminin daxil olan həmin bəyanatında bir məqam diqqətimi çəkdi. O deyirdi ki, orada yazıb ki, mehmana qarşı təxribat olub və onu karserə salıblar. O da evə zəng vurub, özünə qarşı təxribat olduğunu deyib. Mən də sual elədim ki, karserə salınan adam necə evə zəng eləyib? Axı buna icazə verilmir. Sən Emin hardan xəbər tutdun bütün bunlar haqqında? Yəni, özü də orada açıq mətinlə elə də yazıb ki, evə zəng vurub, özünə qarşı təxribat olduğunu deyib. Karserdən heç kimin evinə zəng vurmasına icazə verilmir. Hətta vəkillə görüşü problemlidir, qalmışdı ki, evinə zəng gəlsin. Ona görə mən biraz şübhələndim. Və təbiidir, biz öz kanallarımızla, dostlarımızın vasitəsilə, əlaqədə olduğumuz adamlar vasitəsilə çalışdıq ki, həqiqəti aşkarlayaq. Yəni, nə baş verir? Əgər hətta orada mehman o əməkdaşı vurmuşdusa da, yaxud vurmamışdısa da, hansısa hadisə baş vermişdirsə belə, biz marağındaydıq ki, o məsələ çözülsün ki, mehman martın ikisində bayıra çıxa bilsin. Yəni, onun həbsdə olmasının şəxsən mənə, Azərbaycana, sizə də, hər kəsə heç bir faydası yoxdur. O bayıra çıxıb kiminsə villasının şəklini çəkəcəyi, videosunu çəkəcəyini, onu mən də eləyirəm də zaten. Siz mənim yazılarımı oxuyun, korrupsiyadır yazıram. İnsan haqlarının pozuntuları da yazıram. Nə bilim, hər şey haqqında mən yazıram. Amma siz daha çox tənqid olunursa, amma mehman sevilir. Yəni, bu bir reallıqdır. Mehman ona görə sevilir ki, mən tutaq ki, televiziya kanallarında çıxışlar eləyirəm, Azərbaycan hakimiyyətinin mövqeyinə üst-üstə düşən mövqə sərgiləyirəm, adamlar da oradan görür. Ondan savayı da, mən çox ictimai bir adamam, çox açıq bir adamam. Bu da çox adamların ürəklənməsinə səbəb olur. Hətta adamlar düşünmürlər ki, əslində qalanda mənim kimi adam onlar üçün bir müzakirə pəncərəsidir. Yəni, məndən istifadə etmək lazım. Amma əksinə nə edirlər? Təhqirlərlə məşğuldurlar, gözdən salmaqla məşğul. Mən bütün bunlardan narahat deyiləm. Mən həmişə demişəm. Nə qədər ki, ictimai, siyasi, jurnalist fəaliyyəti ilə məşğulam,
Nə qədər ki özüm könüllü olaraq bu yolu seçmişəm, mən heç vaxt çəkinən deyiləm ki, kimsə məni söydü deyə geri çəkilim, kimsə məni təhqir elədi deyə geri çəkilim. Yəni belə deyək, bu ölkədə ümumiyyətlə siyasi məhbuslar deyək və yaxud da bu və ya digər şəkildə həbs olunmuş şəxsə mütləq Azərbaycan prezidentinə müraciət etməli. Əsla. Bilirsiniz nətərdir? Prezidentin daha vacib işləri var. Prezident ölkəni idarə edir, dövləti idarə edir. Onun məşğul olmalı olduğu əsas məsələlər nədir? Tutaq ki, Dağlı Qarabağ məsələsi, yəni Ermənistanla olan münaqişənin çözülməsi, yaxud da ki, ölkədəki köklü islahatlar, siyasi cəhətdən də, iqtisadi cəhətdən və s. Ümumiyyətlə, Azərbaycanı beynəlxalq səviyyədə yaxşı təmsil eləmək. Bütün bunlar prezidentin işləridir, prezident edəcək. Amma hansısa bir məhbusun məsələsi ilə prezident məşğul olmalı deyil. Əslində qalanda biz həmişə demişik. Mehman olsun, mehmana qədər olsun, mehmandan sonra kimlərsə olacaqsa olsun, fərq eləmir. O adamları prezidentə müraciət etməyə məcbur etmək lazım deyil. İş o həddə çatmamalıdır. İş aşağı səviyyədə həll olunmalıdır. Yəni, penitensiyar xidmət baxmalıdır, görməlidir. Tutaq ki, mehmanla bağlıdır. Görüblər ki, açıqlamalar da oldu da ki, o özünü yaxşı aparıb davranışlarında. Yoxdur, aç bıraq da bunu da. Yəni ki, 3-də 2-sini çəkib də tutaq ki, həbsinə. Aç bıraq bunu. Yəni, niyə saxlayırsan ki, orada sonra da problem çıxır. Yəni, biz bu cür... Həm də beynəlxalq səviyyədə. Yəni, biz bu cür xoş məram sərgiləyirik. Mənim bütün çıxışlarım da bu sözlər deyilir. Və hətta maraqlısı, qəribəsi bilirsiniz nədir? Mən bu çıxışları, bu sizə dediyim bu sözləri beynəlxalq təşkilatların tribunalarından deyirəm. ATƏT kimi, UNESCO kimi, Avropa Şurası kimi, hətta Avropa Birliyi kimi bu təşkilatların tədbirlərində iştirak edib bu sözləri deyirəm, amma yenə də təhqir olunuram, yenə də söylürəm ki, bu hakimiyyəti dəstək. Mən məgər pis söz deyirəm, mən nə deyirəm? Mən mahiyyəti deyirəm. Deyirəm ki, bu adamların, indi kimlərsə onlara siyasi məhbus deyir, kimlərsə deyir, onlar siyasi məhbus deyil. Hökumət bir dənə variant tapmışdı QHT-lərlə birlikdə, problemli məhbuslar. Yəni, narahatlıq doğuran məhbus. Mən də o variantın üzərində dayanıram ki, hər iki tərəfin, elə bir ki, o qıcıqlandırmamaq üçün problemli məhbuslar ifadəsini işlədirəm onlarla. Bu problemli məhbusları azad etmək çətin məsələ deyil. Hətta mən düşünürəm ki, indiki şəraitdə, mehman təbii ki, ayın ikisində, martın ikisində həbsdən çıxacaq, onun problemi yoxdur. Getsin, blogerliyin eləsin, nə çəkir çəksin, nə yazır yazsın, heç kim də ona qarışan deyil. Ondan savayı, orada ayrı-ayrı beynəlxalq təşkilatların tribunalarında adları keçən şəxslər var, Fuad Qəhrəmanlı kimi, Gözəl Bayramlı kimi, Seymur Həzi kimi, bu adamları da açıb buraxmaq lazımdır. Yəni, onların orada qalması Azərbaycana daha çox baş ağrısı gətirir. Nəinki bayırda, onlar güyə çıxıb neyinəyəcəklər ki? Fuad Qəhrəmanlı məsələ neyinəyəcək çıxıb bayırda? Yazacaq, canı sağ olsun, yazsın da. Zatən biz də yazırıq da, biz neyinəyirik ki? Yaxud da ki, onlar orada olsa belə, Azərbaycanda kənarda minlərlə adam hər gün hər şey yazır. Sosial media, bugünləri Facebook Azərbaycanda dolub daşır alternativ xəbərlər. Belə götürək, təbliğatı onlar həbsxanada da edə bilirlər, belə götürək. Əksinə, mən hətta bir dəfə bu Eynullah Fətullayevin məsələsi xatırlayırsınız da, 2009-da filan. Məsələn, mən o vaxtı Eynullah Fətullayevin azadlığa çıxması üçün çalışırdım, amma bunu publik bir şəkildə eləmirdim, haqqı ilə eləmirdim. Sadəcə çalışırdım ki, o çıxsın. Müəyyən kanallarına, müəyyən... Mənim Eynullah ilə ideoloji fərqlərimiz var da, yəni biz, bizimki tutmur belə götürəndə. Münasibətlərimiz problemli deyil, sadəcə olaraq ideologiyamız fərqli. Məsələn, mən onun üçün çalışırdım. Maraqlı tərəfi odur ki, Şahvələt Çobanoğlu zadı adamlar vardı, məni söyürdülər ki, sən Eynullahını dəstəkləmirsən. Mən də deyirdim ki, izah etməyə çalışırdım ki, mənim məqsədim onu haqqı ilə dəstəkləmək deyil. Mənim məqsədim onun həbsdən çıxmasıdır. Sonra nə baş verdi? Eynullah həbsdən çıxdı, onu ilk söyənlər, təhqir eləyənlər, tənqid eləyənlər kim oldu? Elə o Şahvələt Çobanoğlular. Yəni, adamlara izah eləyə bilmək. İndinin özündə də mən həmişə çalışıram ki, o problemli məhbus dediyimiz, adını nə qoymağın mənası yox deyə bilirsiniz nədən? Mahiyyət. Siz siyasi kimi qəbul eləmirsiniz olan? Mən qəbul eləmirəm. Niyə qəbul eləmirəm? Ona görə ki, mən bir müddət bu münaqişələrin həlli ilə məşğul olmuşam. Yəni, müəyyən o kurslar filan keçmişəm. Əgər münaqişənin həllinə nail olmaq istəyirsinizsə, siz bir tərəfin mövqeyini dəstəkləyə bilməzsiniz. Hər iki tərəfin ortasında qalmalısınız. Neytrallığı qorumalısınız. İndi mən desəm ki, onlar siyasi məhbusdur. Bu hökumətin xoşuna gəlməyəcək. Mən desəm ki, onlar siyasi məhbus deyil. Müxalifətin xoşuna gəlməyəcək. Onda nə olacaq? Mən artıq neytrallığımı itirmiş olacaq.
bir tərəfi tutmuş olacaq. Bir tərəfi tutaraq da heç bir problemi həll etmək olmur. Ona görə də mən deyirəm ki, hökumətlə QHT-lər, hüquq müdafiəçilər razılığa gəliblər ki, bunları problemli məhbus adlandırsınlar. Mən də düşünürəm ki, ən doğrusu budur. Məqsəd o adamların oradan çıxmasıdır. Yəni, çıxacaqları təqdirdə nə baş verəcək? Adı nə olur olsun? Adı nə olur olsun? Niyə? Çünki onların ömrü həbsxanada keçir. Yəni, niyə keçsin ki? Niyə ömürlərinin bir hissəsini itirsinlər oradakı? Qoy çıxsınlar bayraq, sözlərini deyərlər. Çıxanlar nə edib ki, güya? Xədicə İsmail məsələn, ən radikal jurnalist. Hə, çıxıb oturub yazır, pozur, yazsın kimə nə? Alternativ fikirlərini yazır. Eləcə də nə qədər adam, Şahbaz Xudaoğlu bir zamanlar tutulmuşdu, Elmar Hüseynov rəhmətlik tutulmuşdu, biz onun azadlığı üçün çalışmışdıq o vaxtı. Çıxıb nə edirlər ki onlar? Yəni, yenə də həmin işləri ilə məşğuldular ki, indi Elmar dünyasını dəyişib, öldürülüb. Şahbaz sağda, həyatdadır, kitab nəşri ilə məşğuldur, azad fikrini ifadə edir və bundan da mən düşünürəm ki, nə hökumət, nə müxalifət heç kim işini itirmir.